deməli hər virusu öldürübsə, onun genini özünə çəkib. Siz elə bilməyin ki, buna doğrudan da antitel yaranacaq. Bəli, orqanizm elədir ki, bütün hər hansı bədənə yad üzülə düşərsə, ona qarşı antitel mütləq yaratmalıdır bədən. Kim xəstələnibsə və ondan sağalıbsa, onun qanında o virusa qarşı antitel yaranmışdır. Əgər onun plazmasını, serumunu çəksən, plazmadını da ayırıb, serumunu da çəkib başqa bir insana xəstəyə vursan, o sağalacaqdır. 100%. Bu dəqiq doğru. O ki, qaldı, buna qarşı mübarizə nətərdir. Bizim insanlar hələ çoxu inanmır ki, koronavirus var. Ay insanlar, kütləvi, qırğın silahıdır bunu, bilin Allah göndərmə, öz də qıracaq bunu, hamımızı qıracaq. Bu həqiqətdir, düzgün istifadə edin. 3 şey tələb olunur. Maska, ikinci şey nədir? Məsafə 2 metrdən yaxında olsan, o virus, bilirsən, boğazda, burundan keçir, bədənə mikrop yalnız 2 yerdən, 2 burundan, bir də ağızdan keçir. Ağzını, boğazını təmiz saxla, burnunu təmiz saxla ki, qoy keçməsin.